15 yanvar 2026-cı il. Səhər saat 8:40. Mənfi 2 dərəcə şaxta. 19 nömrəli xüsusi təyinatlı yol istismar MMC-nin xüsusi təyinatlı texnikası və işçi heyəti Şamaxı Avaxıl kənd yolunu qardan təmizləyir və yola qum-duz məhlulu səpir. Sahə rəisi Şahin Rəcəbov. 15 yanvar 2026-cı il. Səhər saat 07:40. Mənfi 3 dərəcə şaxta. 19 nömrəli xüsusi təyinatlı yol istismar MMC-nin xüsusi təyinatlı texnikası və işçi heyəti Şamaxı Nağarxana kənd yolunu qardan təmizləyir, yola qum-duz məhlulu səpir. 15 yanvar 2026-cı il. Səhər saat 07:15. Mənfi 3 dərəcə şaxta. 19 nömrəli xüsusi təyinatlı yol istismar MMC-nin xüsusi təyinatlı texnikası və işçi heyəti Şamaxı Əngəxaran Çuxuryurt yolunda yolu qardan təmizləyir, yola qum-duz məhlulu səpir. Sahə rəisi Şahin Rəcəbov.